Jurnalist Coşqun Eldaroğlu 3 ilə yaxındır Şabran Qazbal kəndində təhsilsiz uşaqlara könüllü dərs keçir. Bunun üçün 14 gündən bir Dağ kəndinə yollanır. İlk dəfə getdiyimiz gün yaxşı yadımdadır. Qızımla dağa qalxdı, elə həmin gündə kətdə qaldı. Çox üşüdük həmin gecə. Qazıbalda ali təhsilli insanlar yoxdur. Coşqun Eldaroğlunun ən böyük arzusu dərs keçdiyi uşaqları ali təhsilli görməkdir. Çıxılsın, yumruqsun ya, çıxılsın, bir tam dörddə üç. Açsın, çıxılsın. Elə bunu köçür də, bir tam dörddə üç. Düzü əvvəlcə nə dərəcədə faydalı olacağımı bilmirdim. Kətdə mənə yaxşı qarşıladılar, uşaqlarla da doğmalaşdıq. İndi yolumu çox gözləyirlər. İnanıram ki, bir gün bu uşaqların həyatında güllər açacaq. Onların başının üzərindəki səma həmişə aydın olacaq.